Menopozun başlanğıcından sonra artıq hamilə qala bilməzsiniz. Buna görə də özünüzü qorumağa ehtiyac yoxdur. Bu fikirlə bütün həkimlər razılaşmır. Perimenopoz zamanı uşaq sahibi olmaq qabiliyyəti azalsa da, şans hələ də qalır. Hamilə qalmadığınızdan əmin olmaq üçün zəmanətli menopauzaya çatana qədər kontrasepsiyadan istifadə etməlisiniz. Yəni son ay başı dövrünüzdən ən az 1 il keçməlidir. Bəs klimaks ancaq qadınlarda olur. Zamanla həm qadınlarda, həm də kişilərdə cinsi hormonların səviyyəsi azalır. Buna görə də kişi menopozu termini var. Perimenopozun son dövründə qadınlarda estrogen səviyyəsi cəmi 1-2 il ərzində kifayət qədər kəskin şəkildə azalır. Kişilərdə isə bu proses 30 yaşından sonra başlayır. Proses tədricən baş verdiyi üçün kəskin simptom vermir. Kişilərdə testosteron səviyyəsi 30 yaşından etibarən tədricən azalmağa başlayır. İngilis həkimlərinin fikrincə, kişi menopauzası yaşla əlaqədar olaraq testosteron səviyyəsinin azalması hormonal terapiya ilə müalicə edilməli olan bir xəstəlikdir. Xatırladaq ki, 18 oktyabr Ümumdünya Menopauza günüdür.